Xətai rayonunda saxlanılan narkokuryerlərdən 10 kq-dan artıq marixuana aşkar edilib. Xətai rayon polis idarəsinin əməkdaşlarının narkotiklərin qanunsuz dövrəyəsinə qarşı həyata keçirdikləri əməliyyatlar zamanı Paytaq sakinləri 1994-cü il təvəllüdlü İskəndərov Bayram və 1980-ci il təvəllüdlü Əmirov Vəli saxlanılıblar. Onlardan 10 kq-dan artıq marixuana aşkarlanıb. Araşdırmalarla bu şəxslərin Bakı şəhərində narkokuryerlik etdikləri məlum olub. Faktlarla bağlı araşdırmalar davam etdirilir. Həmçinin Xətai rayonunda bu ilin ilk rübində 120 cinayət faktı qeydə alınıb. Saxlanılan şəxslərdən 23 kq heroin, marixuana və digər növdən olan narkotiklər eləcə də psixotrop maddə metamfetamin aşkar olunub. Qeyd edilən dövr ərzində əməliyyat yolu ilə 3 Kalaşnikov avtomatı, 1 Makarov tapancası və 3 ədəd F1 əl qombarası aşkar edilib.